Ben bu yüzü zayıf bir dönem sürem de zürüyem. Bu kek, bu kekin vesile lazımı. Sade bisküvit, muz, hama, cirde çan, bir kaşık pudra kakao, 3 livan süt, 1 livan şeker ve 3 kaşık un, 1 kaşık nişastadır. Mərhələyə əvvəldə yarım livan sütünə, şəkərlə, ununla nişastəni qatacaq bir-birinə. Kek yaxsalı, yəni bu ki, bu kek yaxsaldı ama da olar və özür sev olur. Bunu biz məxlut eləyəndən sonra qoyacaq qazın üstünə ta istiləşə və pudra kakaonu izafə edəcək. Biz bu mərhələdə məxlutumuzu qoyuruq qazın üstünə və bunu və pudra kakaonu buna görə izafə eləməliyik ki, dana dana olmasın və məxlutumuz isti olanda izafə eləyək. Bu içini bir sütü dərç görürsünüz, məxlut eləyə izafə edəcək. Şöyle ağza koyuruq ve sütlerimizi izafe edelim. Pudra kakaonu da ve o bisi livan sütümüzü de karıştıra izafe edelim. Arım arım. Qanışı şokolatımız amadə olubdur. Bundan sonra bisküvitlərimizi bir ilayə düzəcəyik. Sonra muz, cirdəçan və qanaşımızdan töçəcəyik üstünə. Və öcür-öcür idamə verək ta ki qabımız dolu. Bisküvitdən sonra bu layihəmizi qoyduq, qanaşı töçəcəyik, ondan sonra mozunla cirdəçanı izafə edəcəyik. İndi qanaşımızı töçəndən sonra mozları düzürük. Mozları düzəndən sonra cirdəçanları qoyuruq. Və əlun ki, axir mərhələdir. Nöbət yetişibdir xamiyə və xamanı vuracaq axir layihə. Xamanı vurduq. Hududu 5 saat qalacaqdı yaxçəldə və bəd az 5 saat serv eləyə bildik. Və əlan kekimiz amadə olubdu və dadına baxacaq. Ümidvaram ki, sizin də mənim bərnəmələmdən xoşuz gələm və mən bu videonu yolduram Azistar TV kanalına.